Gəlin görək 3.1 vur 2.4 nəyə bərabərdir. Videonu dayandırıb özünüz həll etməyə çalışın. Bir köməklik edim. Ədədləri adi kəsrə çevirin. Kəsrə çevirməyin bir neçə yolu var. Bunu 3.1 vur 2.4 kimi yaza bilərik. Bunlar indi qarışıq ədəd şəklindədirlər. Qarışıq ədədləri də vurmaq elə də asan deyil. Onları düzgün olmayan kəsrə çevirib vursaq daha rahat olar. Gəlin çevirək. 3.1 30 olur. 0.30-un üstünə də 0.1 gələndə onda 31 olur. Vur 2, 10.20-yə bərabərdir. 0.20 + 0.4 elə edir 24/10. Ümid edirəm məntiqi anlayırsınız. Bu 3, 0.30-a bərabərdir. Bu da 0.1-ə bərabərdir. Ümumi lilikdə 0.31 olur. Burada da 2, 0.20-yə bərabərdir. + 0.4 də 0.24 edir. İndi bura bilərik. Məxrəci asan tapa bilərik. 10 * 10 = 100. Sūratdakı 31 və 24-ü də alt-alta vurma ilə vura bilərik. 31 x 24. 4 x 1 = 4. 4 x 3 = 12. İndi onluqları vurduğumuz üçün bura 0 yazırıq. 2 x 1 = 2. Bu 20 x 1 deməkdir elə. Yəqin başa düşürsünüz. Nəsə, 2 vur 1 bərabərdir 2, 2 vur 3 bərabərdir 6. Bu 600 olur, çünki 20-ni 30-a vururuq. Ənənəvi yolla alt-alta vurmanı yazdıq. İndi bunları toplayaq. Olur 4 4 7. Deməli bu iki kəsri vuranda hasil 1744 olur. Bunu da 1700 + 44 kimi yaza bilərik. 1700 7-yə bərabərdir. Bu 7-yə bərabərdir + 44. Onu da 0.44 kimi yaza bilərik. Oldu 7 tam 0.44. Və salam. Nə baş verdiyini başa düşdünüz bəlkədə. 31-i 24-ə vurduq, 744 oldu. Burada da vergüldən sonra 1 və 2 rəqəm olduğu üçün cavabda vergüldən sonra 1 və 2 rəqəm oldu. Sizcə bu niyə belə olur? Burada vergül olmasa və bu ədədləri vursaq, cavab 744 olardı. İndi burada vergüldən sonra 2 rəqəm var, deyə cavabda da vergüldən sonra 2 rəqəm oldu.